İbrahimovic Azərbaycana qayıda bilər. Bu dəfə o Qarabağı yox, digər favorit komandaya keçir. Detallara keçmədən öncə videonu bəyənməyi unutmayın. Sabah klubu heyətini yeni futbolçu ilə gücləndirmək istəyir. Pressing.az-a daxil olan informasiyaya görə, masazır təmsilçisi Fransanın Saint-Étienne klubunun mərkəz hücumçusu İbrahimovic ilə yaxından maraqlanır. Bayquşlar 28 yaşlı forvardı qış transfer pəncərəsində icarə əsasında sıralarına qatmaq niyyətindədir. Ölkəmiz Senegallı futbolçuya yad deyil. Bir neçə il əvvəl Qarabağın uğurları üçün çalışan Vacidə Azərbaycana qayıtmaq variantını nəzərdən keçirir. Gözlənilən odur ki, Senegallı Azərbaycan Premier Liqasında top qovmağa razılıq verəcək. Bildirək ki, Vaci 2022-ci ilin avqustunda Qarabağdan Saint-Étienne 1,6 milyon avro qarşılığında transfer olunmuşdu. Bəs sizcə Vaci yenidən ölkəmizə gələrsə, Qarabağdakı kimi performans göstərə biləcəkmi? Fikirlərinizi yorumlara yazın.